596 bal yığan abituriyentin universitetə qəbul ola bilmədiyi iddia olunur. Bugün sosial şəbəkələrin əsas müzakirə mövzusu bu olub. İddialara görə İbrahim Əsgəri adlı abituriyent yaz imtihanından 529, yay imtihanından isə 596 bal yığıb. Ancaq o, heç bir ali məktəbə qəbul ola bilməyib. Hətta onun bu balı toplamasını göstərən nəticə sənədi də paylaşılıb. Dövlət İmtahan Mərkəzi isə bu məsələyə münasibət bildirib. Mərkəzin Direktorlar Şurasının sədri Mələkə Abbasadənin sözlərinə görə, 596 bal topladığı iddia edilən Əsgəri İbrahim Əlioğlu əslində yaz imtahanından 410, yay imtahanından isə 451 bal toplayıb. Bu hələ may ayında olubdur. 410 bal toplayıbdır. Yay imtahanında 451 bal toplayıbdır. Və bu 451 balla əlaqədar ayın 26-sında İnternet saytda həmin abituriyentin nəinki arayışı, eyni zamanda da kartının qrafik təsviri də verilibdir. Və ona görə də bu abituriyentin 596 bal toplamaq haqqında iddiası qəbul olunmur. Mələkə Abbasadə bildirib ki, müəyyən internet brauzerlərinin imkanları ilə toplanılan balı artırmaq və ya azaltmaq mümkündür. Öz kompüterində alır real nəticəni, öz kompüterinde o real nəticə üstündə demək hansısa dəyişikliklər aparılır, amma real kartlar sənəddir və o sənəd ən əsas sənəddir ki, ona istinad edib biz həmin o faylları abituriyentlərə göndəririk. Ancaq abituriyent İbrahim Əsgərinin valideynləri bu cavabla qane olmayıblar. Yəqin onda biz öz-özümüzə. Yaxşı, bu da sizin deyil. Bu, aha, dünən 17:53-də cavab çıxıbdı. Bu da sizin deyil. Xeyr. Belə onda fayları, kim isə bizimlə qəsdi qərəzliyə? Bizim, bir dəqiqə. Bizim, bu, bu sizin əlinizdə. Yox, yox, yox. Bu, siz bu sahə üzrə mütəxəssis deyilsiniz. Və mən tam rəsmi sizə məlumat verə bilərəm ki, belə formatda saxtalaşdırma aparmaq, müəyyən adamlar eləyirlər, bu da bizə məlumdur. Və bu məsələ də araşdırılacaq. Mələkə Abbasadə bu iddiaları sosial şəbəkələrdə yayan şəxsi məhkəməyə verəcəklərini də bildirib. Bizim haqqımızda sosial şəbəkələrdə yanlış məlumatı yayan şəxs Kəmran Əsadov buradadırmı? Buradadır, çox gözəl. Biz ondan xahiş etdik, səhər zəng vurduq, dedik ki, o çıxış etsin və təkzib etsin bu məlumatı, çünki bu saxta məlumatdır. O təkzib etmədi. O təkzib etmədiyi halda biz onu məhkəməyə verəcəyik. Mən bunu sizə indi çatdırıram. DİM-in Direktorlar Şurasının sədri onu da əlavə etdi ki, bu günə kimi imtahanın nəticələrinin saxta olması ilə bağlı mərkəzə ərizə və müraciət daxil olmayıb.